İlk penaltini Lucas Mario Horvat yerine getirir. Horvat ve hesabı açır. Penaltı zərbələrində Lucas Mario Horvat kapçı ile. Dueldən, Popovic'e dueldən qalib ayrıldı. 1-0 penaltı zərbələrində Bakı öndədir. Horvat, Andrey Popovic'e dueldən qalib ayrılır. İndi isə Sumqayıtın kapitanı Aleksandr Çertaganov topun arxasındadır. Çertaganovla Aqil Məmmədov üzə qalacaq. Görək Çertaganov necə yerinə yetirəcək 11 metrlik zərbəni, penaltı zərbəsini. Hakim işarəsini verir Çertaganov və dəqiq oynayır Çertaganov da 1-1. Aleksandr Çertaganov da dəqiq oynandı. Bakı heyətində Nuran Qurbanov cərimə meydançasına gedir. Nuran Qurbanov bu dəfə topun arxasındadır. Hər iki komanda bir dəqiq zərbə vurub. İndi Nuran Qurbanov görək Andrey Popovic ilə mübarizədən qalib alacaq ama hakim işarəsini verdi. Nuran Qurbanov, Nuran Qurbanov və Popovic yaxşı oynayır. Andrey Popovic Nuran Qurbanovla dueldən qalib ayrılır. Nuran Qurbanov əslində topudan çox da aralanmamış. Topdan bir qədər aralanma lazım idi. Nuran Qurbanov isə elə düz topun yanında dayanaraq zərbə vurmağa qərar aldı ama gördüyünüz kimi Popovic bu dueldən qalib ayrılır. Orxan Əliyev Sumqayıtın heyətində indi gənc futbolçu topa yaxınlaşır, hesab 1-1-dir, ancaq Sumqayıt komandası indi dəqiq yerinə yetirərsə bu penalti zərbəsini 2-1 hesabı önə keçəcək. Orxan Əliyev və Aqil Məmmədov, Orxan Əliyevin qapıya zərbəsi, top qapıdan keçmir, top qapı tirinə deyərək geri qayıdır və top qapıdan keçmir. Orxan Əliyev əslində hər şey yaxşı etmişdi. Qapçı da digər küncə tullanmışdı ama top qapı tirinə deyərək gördüyünüz kimi meydana qayıtdı və top qapıdan keçmir. Hesab 1-1 olaraq qalır. Bakı heyətində Mahir Mədətov indi topun arxasındadır. Və külək imkan vermir, fikir versin topa. Külək topu 11 metrlik nöqtənin üzərindən tərpədir. Hakim işarəsini verdi. Mahir Mədətov dəqiq oynayır. Mahir Mədətov Andrey Popovic aldada bildi. Bakının futbolçusu 2-1 Bakı yenidən önə keçir. Sumqayıt komandasında Budaq Nəsirov cərimə meydançasına tərəf gedir. Budaq Nəsirovun da hesabı bərabərləşdirmə imkanı var. Budaq Nəsirov, Aqil Məmmədov və Budaq Nəsirov yaxşı oynadı. 2-2 hesab bərabərdir. Müdafiəçi Vüqar Baybalayev bu dəfə Bakı heyətində penaltı zərbəsini yerinə yetirəcək. Vüqar Baybalayev Andrey Popovicə qarşı Rəhim Əsanov şərəsini verir. Vüqar Baybalayev qapıya zərbə və top qapıdadır. Vüqar Baybalayev də yaxşı oynayır. 3-2 Bakı yenidən önə keçir. Ələ ki, hər iki komanda bir dəfə dəqiq oynamayıblar. Nuran Qurbanov Bakı heyətində, Sumqayıtda isə Orxan Əliyev fərqlənə bilmədilər. Tofiq Mikayılov Sumqayıtın təcrübəli futbolçularından biri. Tofiq Mikayılov penaltı zərbəsini yerinə yetirir. Mikayılov, Mikayılovun qapıya zərbəsi və dəqiq oynayır Mikayılov. 3-3 hesab bərabərdir. Jaba, Braziliyalı təcrübəli futbolçu Jaba cərimə meydançasına gedir. Adətən bu cür təcrübəli futbolçular çox həll etmə məqamında səhvi yol verirlər. Görək Braziliyalı Jaba indi
penaltı zərbəsini necə yerinə yetirəcək. Hesab 3-3'dür və hər iki komanda bir dəfə yanılıb. Raba topun arxasındadır. Hakim işarəsini verir. Rabanın zərbəsi və topu düz Andrey Popoviç üstə vurdu Raba. Bəli, Bakının ən təcrübəli futbolçusu, Bakının Braziliyalı legioneri Raba penalti zərbəsini dəqiq yerinə yetirə bilmir. Bir qədər əvvəl də qeyd etdim. Çox vaxt bu cür təcrübəli futbolçular, bu cür usta oyunçular səhvə yol verirlər. İndi Raba belə bir səhvə etdi. Və Ruslan Poladov. İndi penaltı zərbəsini Sumqayıtın heyətində Ruslan Poladov yerinə yetirəcək və Sumqayıtı önə keçirə bilər Ruslan Poladov. Ruslan Poladovun qapıya zərbəsi və top qapının üstünə keçir. Ruslan Poladov topu qapının xeyli üstünə vurdu. Çox maraqlan, yenidən hesab bərabər qalır. Ruslan Poladov dəqiq oynamadı. Budur epizodun təkrarı, topu qapının xeyli üstünə vurdu Ruslan Poladov. Və Pelagios, Bakının heyətində müdafiəçi Pelagios indi penalti zərbəsini yerinə yetirməyə hazırlaşır. Andrey Popoviç və Pelagios. Hesab bərabərdir, görək Pelagios necə oynayacaq. Pelagiosun zərbəsi top qapıdadır. Pelagios dəqiq oynayır. 4-3, Bakı komandası önə keçdi. Və Vurğun Hüseynov, Sumqayıtın mərkəz müdafiəçisi Vurğun Hüseynov növbəti penalti zərbəsini yerinə yetirəcək. Hakim işarəsini verir. Vurğun Hüseynovun qapıya zərbəsi. Aqil Məmmədov yaxşı oynayır. Aqil Məmmədov bu zərbəni dəf edir və Bakı beləliklə kubok qarşılaşmasında qələbə qazanır. Bakı komandası Sumqayıtı keçir Azərbaycan kubokunda və Bakı Azərbaycan kubokunun 4-1 final mərhələsinə vəsiqə əldə edir. Çox çətin bir oyun oldu və son nəticədə Aqil Məmmədov Vurğun Hüseynovun bu zərbəsini dəf etdi və Bakı Azərbaycan kubokunun 4-1 finalına vəsiyə qazanır və bu münasibətlə Bakı komandasını təbrik edirik. Bakı klubunun rəhbərliyini və bu cür çətin durumda olmasına baxmayaraq, komanda maliyyə vəziyyətinin çətin olmasına baxmayaraq Azərbaycan kubokunda 4-1 final mərhələsinə vəsiyə əldə edə bilir. Hörmətli tamaşaçılar, bununla da biz Sumqayıt stadionundan canlı